İbn Mülcəm lənətullah hansı mənəvi problemi, nöqsanı o günə saldı? İmam əleyhissalama bu qədər yaxın idi, ibadətləri heç biri onun əlindən tutmadı və bədbəxt oldu. Baxın, cəhalət deyirlər, nadanlıq, bəsirətsizlik, maarifdən uzaq düşmək, ibadəti var idi, gecə namazı da qılırdı, Quran da oxuyurdu, amma əqidəsi xarab idi. Vay o gündən ki, insanın əqidəsi xarab olar. O qıldığı ibadət də o tikanın dibinə su tökmək olar. O tikanı bəsləmək olar. O tikan böyüyər, ziyan verər, xeyir verməz ki. İnsan gəlir ona görə otursun, etiqadi mövzularda araşdırsın, oxusun, bilsin. Soruşursunuz nədəndir? Ümumiyyətlə, bir alimin araşdırması var idi, Siffeyn, Nəhrəvan, Cəməl müharibəsini araşdırma eləyirdi. Əmirül Mömindən 3 dənə müharibə oldu da xilafətə çatandan sonra. Birinci Cəməl müharibəsidir, sonra da arxasıca nə oldu? Siffeyn, sonra Nəhrəvan. Deyir, Cəməl dünyapərəstliyin simvolizə eləyirdi. Çünki orada bəziləri var idi ki, şöhrətə görə, dünyanın puluna görə, varına görə gəldilər, nə elədilər? Əmirül Mömin özbəöz durdular. Onun bir sabiqəsi var idi. Onları belə bir vəziyyətə çatdırdılar ki, gətirdilər Əmirül Möminə yanbayan qoydular. Sən Əmirül Möminin səhabələrini onu rəqib eləyirdilər. Vəziyyət bu idi. Onlar dedi ki, Əli ilə mənim nə fərqim var ki? Təlhə ilə Zubeyrin tarixinə baxın və sair o Cəməl müharibəsində hadisə ürək açan deyil heç. Dünyapərəstliyi simvolizə edirdi. Siffeyn amma hiləgərlik, münafiqlik, nifaq. Nəhrəvan da cəhalət. Cəhalət. Nadan insanlar həmişə münafiq insanların əlində bir dənə istifadə olunublar. Nadan insanlar həmişə elə ibadətləri ilə birgə münafiqlərin, hiləgərlərin hiləsinin qurbanı olublar. Çünki Nəhrivanın yaranmasının səbəblərindən biri Muaviyyə və Əmras idi. Əmras və Muaviyyə, Siffeyn, münafiqlər, hiləgərlər bunları nə etdilər? Heç onların özlərinin ruhu incimədən onları yaratdılar. Və onlar yarandı, bir müddətdən sonra gəldi, nə elədi? Əmirül Möminini vurmağı istədi ki, Əmirül Möminini vurdu da Əmirül Möminin şəhadətə yetişdi. Onlar 3 nəfər idilər. Biri də getdi Muaviyyəni vursun. Tarixə baxın. Biri gəldi Əmirül Möminini vursun, biri getdi Muaviyyəni, 3 nəfər vurmaq üçün. O cəhalət idi, nadanlıq idi. Allah əlimizdən tutsun ki, nadanlıqdan əl-həzər, Allah bizi uzaq saxlasın.